Milli Hidrometeorologiya Xidməti hava şəraitiylə bağlı əhaliyə yenidən xəbərdarlıq edib. Doğru xəbər Azərbaycan bildirir ki, xəbərdarlıqda deyilir. Martın 15-i axşamdan Azərbaycanın şimal və qərb rayonlarından başlayaraq havanın dəyişəcəyi, 17-sinə qədər fasilələrlə yağıntılı olacağı, dağlıq rayonlarda isə qar yağacağı gözlənilir. Bildirilib ki, Naxçıvan Muxtar Respublikası, Qarabağ, Şərqi Zəngəzur, Qazax Gəncə, Balakən Şəki, Quba Qusar, Mərkəzi Aran və Lənkəran Astara bölgəsində yağıntılar daha intensiv olacaq. Şimşək çağacağı bəzi dağlıq və dağətəyi rayonlarda isə dolu düşəcəyi ehtimalı var. Qərb küləyi bəzi yerlərdə arabir 15-18 metr saniyəyə qədər güclənəcək. Martın 16-sında və 17-sində isə gecə bəzi dağlıq rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Odur ki, söz gedən günlərdə vətəndaşlar son dərəcə ehtiyatlı olmalı və təhlükəsizlik qaydalarına maksimum şəkildə əməl etməlidirlər. Hər hansı bir təhlükəli hadisə baş verən zaman 112 qaynar xəttə zəng edə bilərsiniz.